Ukrayna ordusunun eksizumu hələ başlamamış, eksizumun hələ ayaq səsləri belə Rusiya daxilində isterika yaradıb. Müxalifət lideri Ali Kərimli belə şərh edir. Bilinəyək. Wagner özel hərbi birliyinin rəhbəri Prigojin rəsmi açıqlama yayaraq bildirib ki, Wagner döyüşçüləri may ayının 10-undan Ukraynanın Bahmut şəhərini tərk edəcəklər. Prigojin bildirib ki, şəhəri ona görə 10 maya qədər qoruyacaqlar ki, Rusiyalılar 9 may qələbə günü bayramını rahat keçirə bilsinlər. Prigojin Bahmut uğrunda döyüşləri ət maşını adlandırıb və etiraf edib ki, onun hərbi birliyi Bahmut uğrunda döyüşlərdə dəhşətli itkilər verib. Prigojin Rusiyalılara müraciət edərək bildirib ki, onun Bahmutu tam olaraq ələ keçirməsinə Rusiya Müdafiə Nazirliyindəki rəhbər şəxslər paxıllıq edib. Ona görə də Wagner döyüşçüləri zəruri döyüş sursatları, xüsusilə də mərmilərlə təchiz edilməyiblər. Bu səbəbdən də Wagner döyüşçüləri Bahmut şəhərini sona dək işğal etmədən tərk etməyə məcbur olublar. Prigojin daha əvvəllər də Rusiya Müdafiə Nazirliyi və Baş Qərargah rəhbərliyi haqqında söyüşlə danışmışdı. Müharibədən əvvəl kimsə təsəvvür edə bilərdimi ki, Putinin ali başkomandan olduğu ordunun komandirləri bir-birini mətbuat qarşısında söyəcəklər. Biri digərini gözdən salmaq üçün onun rəhbərlik etdiyi ordu birləşməsinin təchizatını kəsəcək. Təsəvvür edə bilərdinizmi ki, Putin mətbuatdan xəbər tutur ki, 50 min nəfərlik bir hərbi birlik hansısa strateji şəhəri, indiki halda Bahmutu, filan tarixdə tərk edəcək. Əlbəttə, cəmisi il yarım öncə, müharibədən əvvəl dünyanın ikinci ordusunun bu vəziyyətə düşəcəyini təsəvvür etmək belə çətin idi. Ukrayna ordusunun əksüzumu hələ başlamamış, əksüzumun hələ ayaq səsləri belə Rusiya daxilində isterika yaradıb. Kremlə yaxın politologlardan, jurnalistlərdən başlayaraq hərbi hissə komandirlərinə qədər məsul şəxslər Ukrayna əksüzumunun uğurlu olacağına, Rusiyanı ciddi məğlubiyyətin gözlədiyinə inanmış kimi görünürlər. Ona görə də ordu rəhbərliyi labid görünən məğlubiyyətin məsuliyyətini bir-birinin üzərinə atmağa çalışırlar. Putinin qərar və tapşırıqlarını gözləmədən hərə öz canını və reputasiyasını qorumağa çalışır. Nəhəng gəmi batmağa doğru gedir. Ona görə də Rusiya rəhbərliyində mərkəzdən qaçma meyilləri güclənib. Məğlubiyyət həqiqətən də yetim olurmuş.